sosial media müzakirələrdə bugün mövzu bu geniş olub səbəb. Yəni, demək istəyirəm ki, bugün sosial media istifadəçiləri Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədyarovun Türkiyədəki çıxışını müzakirə edir. Əslar deyil ki, əksəriyyəti həm yolun dünyaya gedəndə Bakı ilə İstanbul arasında ən belə yaxşı trafik var. Bəxtiyar Hacıyevin paylaşdığı videoda cənab Məmmədyarovun Azərbaycanca fikirlərini ifadə etməkdə çətinlik çəkdiyi diqqətdən yayılmır. Bu isə sosial media istifadəçilərinin istehza və qəzəb dolu şərhlərinə səbəb olub. Şəhla Aliqulyeva belə yazır. Bu adam bunu necə edir? Təqlid etmək istəsən, dilin bir neçə yerdən qırılar. Kərim Tahiroğlu isə sual edir. Mənə maraqlıdır, görəsən bunun danışığını hansısa tərcüməçi, hansısa dilə, məsələn, ingilis dilinə çevirə bilərmi? Rəşad Şirin isə belə hesab edir. Yəni, Azərbaycanca danışa bilməməkdən başqa sən deyən elə bir ciddi qrexi yoxdur. Nahaq danışır bəncə. Ümumiyyətlə, diplomatiyanın qızıl qaydası odur ki, ən yaxşı bildiyin dildə danışasan gərək. Mən də deyirəm, Dağlıq Qarabağ danışıqları niyə bu qədər uzun çəkir? Adam 30 ildir ki, fikrini çatdıra bilmir həmsədirlərə. Bunu isə Hüseyin Xuduyev adlı Facebook istifadəçisi yazıb. 2021-ci il üçün və ilk növbədə o, mən demişkən ki, sektorial inkişafçı cürbəcür o biri nazirlər də